Hüquq müdafiəçisi Oktay Gülalıyevin vəziyyəti ilə bağlı sosial şəbəkələrdə video paylaşılıb. Videoda Gülalıyev suallara daha aydın reaksiya verir. Pıçıltı ilə və ya əl hərəkətləri ilə cavablandırmağa çalışır. Xatırladaq ki, Oktay Gülalıyevi 2019-cu il oktyabrın 29-unda Bakının mərkəzində piyada keçidində maşın vurub. Nənə? Hə, nədir? Eşitmədim, ey mən? O, bu nəyə telefon? Kim hə, kimisə telefonu da qalıyım. Nəyə gəlir? Necə? Ruşkanı götürürüm. Yox. Arası gitmek lazım deyil. Aha. Ara gitmek. Yok, içeri. Burada kaldım ha. Yazmak istiyorsan da sen. Müdür yavaş yavaş elimiz açılır da. Yavaş yavaş inşallah başlayacaksın yazmağa. Yazmağa da başlayacaksın, sonra danışmağa da.